bugünlerde peyda olup ki İsrail vatandaşları Türkiye'de, Kürdistan'da ve evet. Azerbaycan arasında görünmesinler. Bir şey verirsiniz. Ermenistan yoktu burada. Ermenistan arasında terör indeksi 3-5 defa terora meyil daha çoktu orada. İran'da getirilen beynalkalk terör meselesi, beynalkalk terora karşı atılan böyük bir ateş idi. İran'da kesirilen, Tehran'da kesirilen konferans Avrupa'nı, Bir tərəfdən sarsıdır. Bu yaxınlarda Azərbaycanda Rivanın səfirliyinin açılması, Mahmud Abbasın Azərbaycan prezidenti Zərat İlham Əliyevlə görüşməsi, bütün bunlar hamısı, demək ki, tarixdə fəaliyyət e, göstərən kəşfiyyat mərkəzlərinin ordun nədən icra etdi çox düşündürür. Yəni İsrail Sabah göre itirmek, itiren devletler sırasındadır. Azerbaycanla münasibətdə İsrail bugün itiren devletler sırasındadır. Bunu cizletmek lazım diyoruz. Çünkü bizim məsumat bunu yazmır. Bizim kütleli informasiya kanalları bunu demir. İsrail'de gedən proseslerden Azerbaycan tarafının haberi yoktur. Hatta İsrail Ənjay qədər bir dəfədə olsun Dağlıq Qarabağ beynəlxalq terrorun yuvası kimi qiymətləndirilməyib halbuki Dağlıq Qarabağ beynəlxalq terrorun yuvalarından biridir. Şübhəsiz İran mətbuatında bu bir neçə dəfə vurğulanıb ki, Dağlıq Qarabağ terror yuvasıdır və Dağlıq Qarabağ məsələsinin həllində birmənalı şəkildə İran öz mövqeyindədir. Lakin Dağlıq Qarabağ məsələsinin həllində Azərbaycana qarşı edilən terror planları ilə qarasının kəsilməsində bu günə qədər hər hansı ixtilafın mövqeyini açığa vermir. İndiki şəraitdə Azər janel qorxulu bir dövlət kimi beynəlxalq qayrama təqdim etmək ən azı Azərbaycan dövlətinə Azərbaycan hökumətinə və azərbaycanlılara qarşı hörmətsizlikdir. Azərbaycan dövləti var, Azərbaycan hökuməti var, Azərbaycanın təhsilçilik qurumları var. Azərbaycan arasında baş verən hər hansı bir terror hadisəsinin, hər hansı bir terror e, əmələsində məlumat əldə etməyə Azərbaycan dövləti sahibdir. Tezaxo ke rə qarşı Tehran, Bakı münasibətlərinin yeni bir fazağa çıxması nə ingilislərin menekanları, nə, nə yəhudilərin, deyək ki, nə də fransızların marağında deyil. Yəni heç kəsin ürəyincə deyil. Çünki bu iki dövlətin antiterror əməliyyatları, iki dövlətin antiterror qruplaşmaları, iki dövlətin antiterror mübarizəsi nəticə verəndə, mən arzul edərdim, iki gələcəydə Azərbaycanda Tehran-Bakı antiterror strategiy mərkəzi asıl. Çünki bu mərkəz nə qədər Azərbaycanda tez açılsa, bir o qədər belə səllərin qabağa alınar. Ona görə ki, tələbi Bakı strateji araşdırma mərkəzinin, anti-terror strateji araşdırma mərkəzinin açılması ehtimalı var Azərbaycanda. Çünki bu istiqamətdə İsraildə artıq işlər tamamlanıb. İsrail tərəfinin e, dedik ki, bu cəmaatı təşvişə qorxuya salmaq üçün irəli sürdüyü e, bu məsələ, e, mətbəddə insanları qorxuya salmaq mənim fikrimcə 21-ci əsrin e, ən demək altax taktikalarından biridir.